sen bu ölçenin yeğesi var yoksa yok? Yoktu, yoktu ki ben bu günde. Yoktu ki diyelim ben bu gündeyim ben. Ben ne kadar yatmalıyım? Ben ne kadar zulüm çekmeliyim? Niye benim şikayetime bakan yoktu? Ne inemeliyim ben? Salman Amirgar Rafikoğlu. Kəlbəcər rayonundan məcburi köçkün. Atam anam ikinci qrup bəli. Şəhid ailəsi. İkinci Qarabağ qazısı. Şərəfsiz oturub orada Ülvi Həsənov uçağının mənə cavab versin. Yazmışam. Sosial verilişdə mən ondan müraciət eləmişəm. Rəyib bölməsində də mənim yazılarım var. Hemen o çekilişi sildiler. Canlı verildi. Göstereceğim. Geldik. Adın çekti. Meselemiz oldu. Meselemiz oldu. Gün dedi. Maddelerin oğlanı. Gözden verin. Gözden verin. Gözden hemen verin. Ben de elçi kardeşim. Ben onun elçini zarfıyam. Benim kapatım sensin. Az kardeşim. Gözden verin. Senin benimle yakışı için başı düşmeyecek. Kulak asın bir tane. Mən bu dövlətdən imtina eləyirəm. Gül, sən gül. Güldə deyirəm, gül. Görək axırda kim gülür? Yox, sözümü deyim. Sözümü deyim ondan sonra. Burada şərəfsiz kimdir bu? Bax bu. Müraciət eləyirəm. Deyir ki, rəy bölməsində deyir, sənin sualım görsən. Təzdən yenə göndərmişəm rəyi. Ülvi kimdir burada, Ülvi? Deyir, matrixdə yaz. Nömrəni yaz. Sin kodumu hamısını yazmışam. Şərəfdən dəvət eləyirəm. Bəs səbir ol. Dəvət, nəyimi dəvət eləyirsən sən məni? Sol şərəfdə bir-birimizin yaxı. Bir yaz. Ay, mənim nəyimi dəvət eləyirsən? Deyirəm, gəl gələ görək. Tutun belə dövlətə. Belə millətə. Vay Allah, sən kimin? Dövlətdən sənin nə işin var? Mənim dövlətdən işim olur ki, mən tək Sosial Müdafiə Nazirliyində pislik görməmişəm. Mən daxili qoşunda işləmişəm. Polisdə işləmişəm mən. Şərəfsiz şey. Onlar nə idi? Şey, bandatların reisi, bandit, nə vaxtdan? Yox, atacağım. Fiyat yandı, onu da mən ictimailəşdirəcəm. Fiyat yandı, 7 ay fiyat mənim adım olubdur. Fiyat 7 ay mənim adım olub, saxta sənədləşdirməklə. Əbülfətir Zəyir, qulaq az. Elmar Cəmalov, Şəki prokuroru indi Kamran Əliyevin mavilidir. Haqqımda təqdimat yazın mənim, qulaq az. Mənim sözümü kəzmə. Sözümü kəsmə, mənim qoyur mürəyim partlayır. Qoy sözümü deyir. Elmar Cəmalov indir baş prokurorun mavinidir. DTK-ya da müraciət eləmişəm. Prezident İlham Əliyevə də müraciət eləmişəm. Mehriban xanıma da müraciət eləmişəm. Ombudsmana da müraciət eləmişəm. Sahiba Qaharova da müraciət eləmişəm. Məsulları da göstərə bilərəm. Göstərə bilərəm. Keçir çərərəm. Göz, araşdırma, lazım deyil. Məllim, müraciətin nəyə bağlıdır? Gözlə. Mən imtina eləyirəm, mən müraciət edirəm, imtina eləyirəm Azərbaycanla. Gözlə bir dənə. Gözlə qardaş. Belə olan şey deyil, tutunaram belə dövlətdən. Bax, Daxilişlər Naziri Vilayət Eyvazov. Kəlbəcər rayon Millət Vəkili Aqil Məmmədov. Milli Məclisin İnsan Hüquqları. Prezidentin Hüquq Mühafizə İşləri Üzrə Komitəsinin Sədri Fuad Ələsgərov. Hansını deyim, baş nazir Əli Əsədov. Hansını deyim mən? Mənim şübhəliyə bakan yoxdur. Məni də şeyin... Məlim, nə istəyirsən? Elvin Cəhərovun günlə salmaq istəyirsən məni? Elvin Cəhərov kim deyir? Qarabağ qazısı. Məni onun günlə salmaq istəyirsiniz? Məlim, keçə içəri. Niyə baxan yoxdur mənim şübhə? Qardaş, mən sağlamam. Qulaq az. Mən sağlamam. Mənim sənətlərim gözümün qabağındadır. Dələr, alçaq. Sən sağlamsan, get xidmətin elə. Dövlət mənə 80 manat pul verir, gözümüzə gitsin. Mən niyə ailəmlə, mənim ailəmə niyə atan baxmalıdır? Söz deyirəm ki, özüm Kəlbəcərliyəm. Şəkidə yaşıram, şəhid ailəsidir. Niyə baxan yoxdur? Şimdi qrup əlindir.
Vallahi bu böyle görmem. Benim benim aileme, iki balama, benim atamına bakmalıdır. Ben Şəkidən Bakıya gəlib Bakıdan Şəkiyə qatmağım 1000 kilometr yol eləyir. Ben benim imkanım yoxdur. İki dəfə mən gəlmişəm. Şərəfsizlik yığını qoymuşsunuz ona. 6-7 dənə bilmirəm kimdir. Mən nə qoşa komissiyada. Mən nə mürtdaşı. Var yoxsuzdan mürtdaşı. Mən deyir neçə uşağım var. Deyirəm hansı dərmanlar atırsan. Kimdən atırsan. Ha bu nə belə şey olar? Ay imtina edirəm Azərbaycandan. Mənim prezidentim də eşitsin. Mən prezidentə sana heç kimə girən yerlər deyiləm. Mən heç kimə çökə etməmişəm. Məni elimin Cəfərov üçün də salmıyor. Mənim üçün ürəyim partlayır. Ürəyim partlayır. Açıq. Ürəyim partlayır mənim. Ne bakan yoktu. Şerefsiz bala onlardan sahil. Bala yandı Koçaryan oğludu nedir? Ne oturup orada? Yalanlar üç dört tane gazını tımarıyor orada. Ha, öyle şey lazım da öyle. Millet oğlanlar kırılır ya arkada. Niye pul yığır orada? Gelerden muharip olsa şerefsiz memurlar balasını yerine ben gideceğim. Çünkü bu torpaq mənimdir. Mənim kimi kasıblarındır. Eşitirsən məni. Eşitmirsən qulağın qaş eşit. Qardaş. Ulu öndər, ulu öndər. Ümumi, ulu qulaq as, ulu öndər. Türkiyənin lideri olan Atatürk'ün bir sözü var. Qulaq as. Lazımsa onun da şəklini göstərim sana. Qulaq as. Deyir ki, qazısına sahib çıxmayan dövlət ve millet məhkum olmağa erməyə layıqdır. Ben başım ağrıyır, ben bunu verir onun için. Su iç gidiyor. Kardeş, siz, ben de hiç bilmirəm sizin tam nədir. Siz ad soyadınızı deyin. Sağ olun. İcazə olar. Ad soyadınızı deyin. Probleminiz nədən ibarətdir? Hara müraciət edirəm? Səbirli olun, ürəyinizə yanacaq indi. Müraciət edin. Biz yayımı verək, qardaş Şildə sizi qəbul eləsin. Bir görək nəticə nə olur. Sonra müsabiqə verərsən. Ha, yəni sən bir problemli dedin. Hə, deyil. Qardaş Şildə başa düşsün. Heç nə, ha. Atam deyəcəm. Salmanov İlqar Rafiqov. Bir dəqiqə, yavaş yavaş deyin. Salmanov İlqar Rafiqov. İlqar Rafiqov. Şəxsiyyət vəsiqəsindədir, əziz qardaşım. Yaxınlaşıram. Bak, söz deyirəm, Fars İsmailovun qəbulunu dolmuşam, Rövşən Həsənovun qəbulunu dolmuşam, Məştənada yatmışam, Rayon Psixiatriyasında 46 gün yatmışam, Milliyetçevirdə yatmışam, Gəncədə yatmışam, Şəmkirdə yatmışam, harada yatım mən? Orada ben orada yatım, ben evimde otura bilmirəm. Ben tüpürüm bu qəbuluyu, ben imtina edirəm. Ben Ermənistanla sığınacaq istəyirəm. Ermənistanla Paşin yanına sığınacaq istəyirəm. Hani de? Ne? Gəs vəsikən. Bilmirəm, görürüm, bilmirəm. Çeçer atamını baktıracağım diyeceğim, narat olun. Ben vəsikəm alın. Ehtiyac yok buna. Vəsikəm alın. Ehtiyac yok. Yok vəsikəm burada. Aynen. Ha. Çeçe içeri, göreyim ne mesela. Benim vəsikəm yoktu, ben görürüm alın. Ben görürüm. Dövlət orqanı. Özüm, yani dövlət orqanı, cəsus ölkədir. Cəsus ölkədir deyir. Hazırlıq tələbiniz nədir, qardaş? Bəli. Hazırlıq tələbiniz nədir? Mənim açıq tələbim odur ki, mənim şikayətimə baxılmır. Hər yerə də müraciət eləmişəm. Prezidentimə müraciət eləmişəm. Mehriban xanıma müraciət eləmişəm. Mənim şikayətim göstərdim də mən istefadayam. Mən çoxdan çıxarılmışam. Keçək 23A, 14B, 17B. Orada da indi özümüz görəsiz. İlqar müəllim. Mən iki dəfə İlqar müəllim. İki dəfə mən Kabiş olubdu, qulaq as. Komissiya məni çağırmayıblar. Mən özüm gedir komissiya çağırdırım. Digər gəl. Yox, gəlmişəm Bakıya ayın 15-i, 7-ci ay. 7-ci ay ayın 15-ində komissiya olmuşam. 6-cı ayın 2-si cav qiymətləndirilir. Dolar tər olur. Ona tər olur. Bir də qulaq. Ona tər olur. Nə tər olur da o? Sizin sözünüz.